Videoda salamlaşım çünkü yazmadı. Akşamınız xeyir olsun. Kahoot'un izahını vereceğim. Hansı sxeme uygun gelen, sxeme daha doğrusu uygun gelen söz? Bir leksik, üç gramatik. Zərgər, zərgər, şünas. İki leksik var. Oxu sözün kökü, oxutmaq. M gramatik, inkar. Ur zaman, mən oxutmuram, şəxsonluğu. Bir leksik, üç gramatik oldu B variantı. Təvazökarlıq, təvazö sözündən təvazökar, təvazökarlıq. Qaynaq sözündən, qaynamaqdan daha doğrusu qaynaq, qaynaqdan da qaynaqçıların bu formada. Qocalma sözü, qoca sözün kökü, qocalmaq, l leksik, m qramatik, az qramatik. Bir leksik, iki qramatik. Cavab oldu B variantı. Sonra ikinci sual. Hansı cümlədə antonim isimlər işlənmişdi? Çox doğru var, yalan ondan yaxşıdır. Doğru, yalan. Antonimdir, amma sifətdir. Ağlama ölü üçün, ağla dəli üçün. Ağlama, ağla. Bunlar antonim deyil. Dəli ilə də ölü antonim deyil. Qurunun oduna quru yaş. Antonim sifətlər. Otaq dolu, boş. Dolu, boş. Antonim sifətlər. Ağa, xərc edər. Nökər, borc. Ağa ilə nökər. Bir-birinə antonim isimlərdir. Hansı cümlədə sifət yoxdur? Dünən, dünənki iş. Deməli, sifətdir. Bugünkü mürəkkəb sifətdir. Evindəkilərdir. Evindəki, ev, in mənsubiyyətdir. Dəki, sifət şəkilçisidir. Dəki, dəki heç vaxt parçalanmır. Hansı sualına cavab verən sifət düzəldir. Və həmişə adi dərəcədə olan sifətlərdir əsasən. Mənsubiyyət şəkilçisi olsa da bu söz isimləşməyib. Sadəcə düzəlmə qaydası budur ki, içərisində mənsubiyyət olur. Burada sifət var. Soyumaqdan soyuq adamı necə? Məsələn, soyuq hava adamı qılınc kimi kəsirdi. Burada sifət isimləşib, amma yenə də sifətdir. Yazılanlar an-ən feili sifətdir. Rəf isimdir, yığdılar feildir. Y variantında sifət yoxdur. Sonra üçüncü sual 4. Hansı cümlədə adlardan düzəlmiş feil var? Düzəlmə deyəndə, yaranma deyəndə sonuncu leksikdən əvvələ baxırıq. Baxırıq göyün, üzü, qara, buludlar örtməkdən yoxdur. Xəstə isimləşib, ürəyə tez-tez döyünmək burada yoxdur. Yağış yağmaqdan isim düzəlib yoxdur. Ağır sifətindən ağırlaşmaq feili yaranıb, düzəlib. Mış idi, zaman nəqdi keçmişdi, idinin qısaldılmışıdır. Ağır sifətindən ağırlaşmaq feili. Cavab olur D variantı. Sonra. Hansı cümlədə mücərrəd mənalı düzəltmə isim işlənib? Bütün elmlərin açarı sual işarəsidir. Burada açarı deyil. Kamil bağban çəkər bağın səfası. Açın, acını dadmayan cavab burada mədə gənclik. Gənclik düzəltmə. Gənclikdir, düzlükdür. Düzəltmədir bunlar. Və bunların şəklini çəkə bilmirik, görə bilmirik. Mücərrəd mənalı düzəltmə isimlərdir. Cavab Y variantı da burada. Digər sual. Hansı cümlədə isim yerli halda isim olmalıdır və yerli halda olmalıdır? Bu suallara diqqət edin. Sözdə seçilən nitq səsinin üzərində, yəni feildən başqa da təbii ki, feil sifət, məsdər, sonra sifət, zərf, əvəzlik, məndə tutaq ki, irəlidə. Burada olacaq söz deyəndə götürə bilərik. İsim deyirsə, isimin üzərində götürməliyik. Birlik hara sual əvəzliyinin üzərində dadə, ora zərfin üzərində da yerli, çox gülən çox dağlar, yerli hal heç vaxt ayrılmaz, da burada bağlı, ədatdır. Məsələn, çox gülən çox dana ağlar deyə bilmirəm. Doğru yolda yıxılan tez qalxar, doğru yolda, elə yol ismi də üzərində dadə yerli haldır. Çoban çox olanda, anda əndədir bu, feili bağlama bütöv şəkilçidir. Buğda sözünün tərkib hissəsindədir. Dadə ayrı bir şəkilçi deyil. Cavab qalır C variantı.
Hansı cümlədə qeyri qəti gələcək zamanda olan fiil işlənməmişdi? Bir tabaq almaz, sabaha qalmaz. Qalmaz, qalar şəklində işlədirəm. Qalar. Bu m inkar da azdakı zaman şəkilçisidir. Sadəcə dəyişmə baş verib. Almazdakı bu heç də belə. Həyat fani ömür gəldi gedərdi. Necədir? Gəldi gedərdi. Gedərdir əslində olmalıydı. Sifət orada xəbəri şəkilçisinin rısı düşüb. Burada işlənməyib. Həyat isimdir, fanidir, necədir, ömür isimdir. Bu da sifətdir. İgid olur adı qal, ar. Ar, ər zaman şəkilçisidir. Ax, ar, tapar. Lazım olar, gedər, gözləyərsən. Sabaha qədər gözləyərsən. Gözləyərmək deyə bilmirəm ki. Cavab olur B variantı. Bir saniyə. İnterneti söndürməsəm. Hə. Bunda dedik bu. Bir de bunda necə tərəddüd elədisə özüm çaşdım cavabımda. İmtahan nədə test zamanı Kahoot işləyəndə. Baxım görüm bəlkə elə mən səhv eləmişim. Necə elədisə özüm özümdə şübhələndim. Nümunədə fiilin hansı şəkilləri işlənmişdi? İndi hamı yadındadır yəqin ki götürdüyü cavab. Ağlasan ağlaram, ağlasan, əgər ağlasan, şərt. Ağlaram, ar ər, xəbər, zaman varsa xəbər. Gülsən, şərt. Gülərəm, ar ər, xəbər, zaman var. Yaşasan, yaşaram, ölsən, ölərəm. Varımı səninlə yarı bölərəm. Gəl bir də üzündən mən öpüm. Yəni, bu Təbrizə aid bir şeirdir. Öpməkdən öpüm. Kök üzərində şəxs sonluğu olarsa, əmr şəkildədir. Düz deyirəm də, şərtdir, əmirdir, xəbərdir. İraq olsun. Necə dedisə, özüm qorxdum özümdən ki, səhv demişəm. Şərt, xəbər, zaman var. Bir də şəxs sonluğu əmr şəkildə. Oğru ilə baxırdı, doğrun bağrıya. O məsələ. Nəysə. Tez deyim. Dərsdən gəlmişəm, baxın. Saat neçədir? 23:59. Şərt şəkildə olan feillər sırası. Sasə ilə düzəlir şərt şəkildisi. Yəni, şərt şəkili. Özündən əvvələ maq artıra bilirəmsə, sasə şərtdir. Artıra bilmirəmsə, isənin qısaldılmışıdır. Heç burada Allahın isəsinin qısaldılmışı da yoxdur. Alasıdır, ası, əsi, görəsidir. Gör, əsi, yaz, ası, lazım şəkildir. Malı, məli, almalısan, get bilməli, vacib şəkildir. Əgər ağlasa, ağlamaq, göndərmək, yollanmaq, deyə bilirəmsə, şərt şəkildir. Ası lazımdır, ar ər, xəbər, zaman var, xəbərdir. Kaş sevmək, sevinmək olmayacaq, sevinməkdən sevinə. Çünki bunun kökü sev götürməyin, heç vaxt sevinməyin. Hər sevən sevinmir. Axırda da, yəni, sevindiyinə də peşman olanlar da var. Axıra kimi getmə lazımdır. Nəysə. Gəldik. Şeir parçası neçənci misrasında mən subyet şəkilçilik sözü işlənmişdi. Dağlarının başı qardı. Dağ sözü, dağları, onun dağları, mənsubiyyət, dağlarının başı. Bu da mənsubiyyət. Yiyəlikdən sonra mənsubiyyət. Ağ örpəyin buludlardır, sənin örpəyin bir dənədir. Böyük bir keçmişin vardır, sənin keçmişin bir dənədir. Bilinməyir sənin yaşın bir dənədir. Nələr çəkmiş sənin başın bir dənədir. Birinci misrada iki dənə mənsubiyyət şəkilçili söz var. Bunu da dedik və salam. Demişdim ki, cəmi 10 dəqiqə çəkəcək, 9 dəqiqə 21 saniyə. Gecəniz xeyrə qalın.